yukarı organlardan sesini. Ay yukarı doktoranlar saç yerinde bizi asıp yediler. Kanalımıza müraciət edən Abşeron rayonunun aşağı Güzdək qəsəbəsində yaşayan Mahir Musayev və həmin ərazidə yaşayan sakinlər deyir ki, yaşadıkları ərazidə kanalizasiya xətlərində yaranan nasazlıq səbəbindən çirkab sular onların həyətinə axır. Ərazidə qoxudan dura bilmədiklərini və dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də məsələnin indiyənədək həll edilmədiyini bildirirlər. Sakinlər aidiyyatı qurumlara səslənərək onların bu probleminin aradan qaldırılması istiqamətində köməklik göstərilməsini xahiş edirlər. Salam, sabahınız xeyir. Biz Abşeron rayonu aşağı Güzdək qəsəbəsində yaşayan, ev 2-də yaşayan, daha doğrusu Musayev Mahir Yaqubovlu. Şikayətimiz ondan irəlidir ki, bu kanalizasiya məsələsinə baxan yoxdur. Xahiş edirik, sizdən bizə yardım eləyəsiniz. Xahiş edirik, yuxarı organlardan səsini. Ay, yuxarı doktoranlar, saç yerində bizi bir aşağıma. Hər hər iki dənə, üç dənə uşaq var, körpə körpə. Yaxşı adam var. Özü karalar meydanı, milləti nəyə qoruyuruq, nə pəncərəmizi aça bilirik, hansı orqanlara zəng eləyirik, heç kəs bizə kömək eləyirik. Heç kəs bizə kömək eləyirik. Allah'ın müraciətimizə. Xahiş edirik ki, bizə kömək eləyirik. Həqiqətən də bizim bu müraciətə baxan yoxdur. Bax, bu bizim günümüzdür, vəziyyətimiz budur. Qardaş, bu hələ çəkilmiş vəziyyətdir ha. Bu gəlir bu podyezin ağzına, mən də çıxdım. Belə pencərə açsa bilmirəm. O gəlir düz podyezin ağzına kimi gəlir, nə uşaqlar girə bilir, nə çıxır. Yaxşı qadındır. Sağ olun. Evinə şirinə təqilibsiniz. Çox xahiş edirəm dövlət rəhbərlərindən bizə yardım eləsinlər. Nə qədər bezmişik daha.